Tanınmış ilahiyatçı Məşədi Dadaş Məscidinin imamı Hacı Şahin Həsənli dünyasını dəyişib. Bu barədə onun rəsmi Facebook səhifəsində məlumat verilib. Böyük hüzün və kədərlə bildirmək istəyirik ki, bugün səhər saatlarında Hacı Şahin Həsənli dünyasını dəyişdi. İctimaiyyətə əlavə məlumat veriləcək. Məlumata görə isə Hacı Şahin səhər saat 5 radələrində Yasamal rayonunda yerləşən evində dünyasını dəyişib, o bugün dəfn ediləcək. Qeyd edək ki, 48 yaşlı Hacı Şahin Həsənli həmçinin Qafqaz Müsəlmanları İdarəsinin səlahiyyətli nümayəndəsi idi. Allah rəhmət eləsin.